Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Oktyabrın 3-ü akşam saatlerinde ve 4-ü gece ərzində Ermənistan Silahlı Qüvvələrinin bölmeleri Basarkeçər rayonunun Subatan, Yuxarı Şorça ve İstisu Tovuzqala rayonunun Çınarlı ve Kolagir yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən ordumuzun Kəlbəcər rayonunun Zivil, Zəylik və İstisu Tovuz rayonunun Ağdam və Qaralar yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan istifadə etməklə intensiv atəşə tutub. Bu barədə bir qaza Müdafiə Nazirliyindən bildirilib. Azərbaycan ordusunun qeyd olunan istiqamətlərdə diskalasiya olunan bölmələrin tərəfindən adekvat cavab tədbirləri görülüb. Bildirilib ki, vəziyyətin məqsəd yönlü şəkildə gərginləşdirilməsinə görə bütün məsuliyyət Ermənistan hərbi siyasi rəhbərliyin üzərinə düşür.